Siyasi məhbuslarsız Azərbaycan İctimai Alyansı, Müsadat Partiyası Başkanının müavini Tofiq Yaqublu və Real Hərəkatının rəhbəri İlqar Məmmədovun vicdan məhbusu elan olunması ilə bağlı beynəlxalq hüquq təşkilatı olan Amnesty International müraciət edəcək. Bu barədə Siyasi Məhbuslarsız Azərbaycan İctimai Alyansının koordinatoru Oktay Güləliyev fevralın 7-sində Ərətidə son günlər Binə və İsmaili hadisələri zamanı digər həbs olunanların hüquqlarının müdafiəsi ilə bağlı toplantıda deyib. Bizim bugünkü toplantımız bildiğiniz kimi bu Binə İsmaili hadisələrlə bağlı tutulanlarla əlaqədədir və təbii ki Müsavat Başkanının müavini Tofiq Yaqubu və İlqar Məmmədovla daha çox onların həbsinlə əlaqədərdir. Əslində baxanda bilirsiniz ki onlar da İsmaili hadisələrlə bağlı yəni həbs olublar. Yəni hadisədən bir gün sonra orada olub monitoring aparan zaman həbs olublar. Yəni biz nə edə bilərik? Biz sadəcə olaraq bir vətəndaş cəmiyyəti olaraq, keçmiş məhbuslar olaraq bir həyəcan təbili çalırıq. Və bu toplantının keçirilməkdə bir məqsədimiz də ölkə ictimaiyyətinə, beynəlxalq qurumlara, ölkə hakimiyyətinə mesaj verməkdir ki, ölkədə davam edən bu repressiyalara son qoyun, həbsləri saxlayın. Bu həbslərlə hələ heç bir hakimiyyət, avtoritar rejim öz ömrünü uzadıb hakimiyyətə qala bilməyib. Və bu prinsiplər, bu sözlər Azərbaycan hakimiyyətinə də aiddir. Və eyni zamanda biz bir daha mesaj verib bildiririk ki, son həbslər onu göstərdi ki, Azərbaycan hökumətində hüquq və əxlaq sərhədi deyilən bir sərhəd artıq qalmayıb. Və bu hakimiyyət üçün insanların siyasi mənsubiyyəti və eyni zamanda onların istər müsavatçı olsun, istər cəhbəçi olsun, istər demokrat olsun, istər realçı olsun, istər heç bir partiyanın üzvü olması əhəmiyyəti yoxdur. Əgər onu tənqid edirsənsə, onun siyasətini bəyənmirsənsə, deməli sənin yerin dəmir barmaqlar arxasıdır. Və ona görə də biz hamımız bu məsələdə bir araya gəlməliyik, birləşməliyik və tək müdafiə olunması yox, Azərbaycanda demokratik bir quruluşun bərqərar olması, ölkədə demokratik dəyərlərin inkişaf etməsi, oturuşması üçün əməli addımlar atmalıyıq. Son günlər Binə və İsmaili hadisələri zamanı digər həbs olunanlara hüquqi qiymət verən vəkil Asabəli Mustafayev seçicibağı bu həbslərin gözlənilən olduğunu deyib. Vəkil Avropa Şurası Parlament Assambleyasının son sessiyasında Almanya Parlamentinin üzvü Christopher Strasser'in Azərbaycanda siyasi məhbuslarla bağlı hesabatının qəbul edilməməsinə toxunub. Stat, burada ən çox məsuliyyət bizim üzərimizə düşür. Daha yaxşı işləmək lazım idi. Avropa Şurasının 600-dən çox deputatı var. Onların bir çoxu Azərbaycandakı vəziyyətdən xəbərdar deyil. Onların ölkədəki vəziyyət barədə maraqlandırılmasına çalışmalıydıq, deyə vəkil vurgulayıb. Tədbirdə keçmiş siyasi məhbuslar çıxış edərək, ölkədə yaranmış vəziyyətdən narahatlıqlarını bildiriblər. Onlar ATƏT-in Bakı ofisinin məsuliyyətçisinin artırılması, ölkədəki həbslərə göz yummaması ilə bağlı sosial şəbəkələrdə kampaniya yaradılmasını təklif ediblər.